Məsələ bundan gedir və bu günləri də Antalyada söhbətlər gedirdi. Hani orada Güneydən olan təmsilçi? Hardadır? Mən dəfələrlə o Türkiyədə olmuşam. İndi belə hər yanı bətbərəni bağlayıblar ki, bir Güneylinin, bir xaricdə, bir yerdə iki nəfəri bir yerə bağlanmasın, yığılmasın. Bəli, bu birində də demək ki, elə 30 ili də, demək ki, Güneydən bir söhbət çıxdı, hərəkatdan söhbət getdi, vırdız başından. Namərtcəsinə vırdız başından. Məsələ budur ki, belə yer göyə gedə, göy yerə gedə, gəlirsiniz, danışırsınız, ondan vuracaqdınız, vurmayacaqdınız filan, amma buranın sahibi var, bura yiyəsiz deyil. Burada Türk yaşayır və çox dəbərsiz də, bu İran adlanan yerin hər yanı dəbərsiz, bu Tehran Türkdür və bu da o zaman deyil, bunu nə yerinə qoyursun? 45-ci illər deyil indi, bu millətlər ayıqdılar, bu millət ayıqdır, bu Güneydə bu millət bilir nədir? Day sarığa, marığa, mühümata inanmır bu şeylərə. Aynən komünistlər Moskvadan filan gələcək, ay filan deyəcək, ay oradan demək hansı mallacığa allanacaq, belə söhbətlər yoxdur. Çağdaş bir millət vardı və bunu da dost düşman da hamısı bilirlər və bir anda da o keçən həftə Urumiyədə bir anda da bu millət özünü göstərəndə elə bu idman demək ki o salonlarında, meydanlarında bu millətdir, görməyən əgər kördürsə, dəbərdin, görür sonra nə olacaq. Amma ehtiyatla hərəkət edirlər. Ehtiyatla, addım, al gülüm, ver gülüm və təəssüf olsun ki, bir iddə də güvənlicimiz dağlara da demək ki filan. Bir iddə də demək ki, elə 30 ili də, demək ki, Güneydən bir söhbət çıxdı, hərəkatdan söhbət getdi, vırdız başından. Namərtcəsinə vırdız başından. Özlə belə göstərdi, hər şeyi biz bilirik, hər şeyi nəzərə almışıq, heç kəs səndən gözləyir, qoşun çəkəcək, ehtiyac yoxudur. Onların casusi əməşə demək, Bakıda, Türkiyədə teröristləri tutulubdur. Bu millətə bir işıq gəlirdi, bir hava gəlirdi. Məsələ bundan gedir və bu günləri də Antalyada söhbətlər gedirdi. Hani orada Güneydən olan təmsilçi? Hardadır? Mən dəfələrlə o Türkiyədə olmuşam. İndi belə hər yanı bətbərəni bağlayıblar ki, bir Güneylinin, bir xaricdə, bir yerdə iki nəfəri bir yerə bağlanmasın, yığılmasın.